Tənil bağdan meydi tapılan 22 yaşlı Məhəbbət. Öz anasına deyib ki, Məhəbbət özünə nəsə edəcək. Ananın iddiası doğrudurmu? Məsud da deyib ki, bu işin arxasında çox işlər dayanır. Nədirsə mən bilmirəm. Şahidlərin fikirləri üst-üstə düşmədi. Saat 9-da yola çıxdım mən yola. Zəng verdim buna. Gəl Bəxtərim ağabeyinə, mən səni siqaret verim. Gəldi oradan siqaret aldı, sahibi oradan siqaret aldı bir. Saat 6 radələr olardı. Bu ölümlə bağlı hər şeyi bilən Əminə danışacaqmı? Sevgililər günündə qardaşıma 5 manatlıq kontratmışdı. Əminə həqiqətən də bu ifadələrdə deyildiyi kimi istəməyibdi Məhəbbəti. Bugün səni axtarıram da.